Marketin rəfində satılan yumurtalar müştəriyə təəccüb yaşatdı. Braziliyada bir marketdə müştəri bildirçin yumurtası almaq üçün rəfə yaxınlaşır və bu zaman yumurtanın olduğu qutu hərəkət edir. Qutunun qapağı açılanda isə balaca bildirçin balaları tərpənməyə başlayır. Yumurtasından çıxmağa can atır. Görünür məkanın isti şəraiti yumurtalar üçün inkubator rolunu oynayıb. Çox qəribə olduğu qədər şirin mənzərədir. Oy. Yut. Oy, et.